Salam, her vaxtın seyri olsun. İnternet çok zayıfdı, ola bilər ki, söhbətimiz yarımçıq kəsilsin. Amma nə qədər ki, internet imkanı var, mən çalışacağım ki, qısa və lakonik sizi bəzi məlumatlarla tanış edeyim. Deməli, bu gecə sabiq iş yoldaşım Şəmkirdən mənə telefonla zəng eləyir. O tez-tez mənə zənglər eləyər. Sovetlər vaxtı mənimlə birlikdə işləmiş dostlarımdan biridir. Deməli, söz-sözü çəkdi, gətirdi söhbət. Mən keçmiş iş yoldaşlarımızı bir-bir soruşdum. Hamısı haqqında məlumat çatdırdı mənə bildiyi qədər. O cümlədən ermənilərdən mənə söhbət elədi ki, yaxın illər ərzində Stavropol diyarında əslən Gəncədən olan erməni Babacanyan Armo yaşlı adamdır. Özünün Yerevan erməniləri tərəfindən Stavropolda qətlə yetirilib. Əslən Gəncədən olan erməni Mıxırtumyan Minas Semyonoviçin yeyana bir balası Yerevanda Yerevan ermənilər tərəfindən qətlə yetirilib. Asaqqal adam olan təxminən 76 yaşında əslən Gəncədən olan erməni Adiyan Boris Rubenoviç Lerlakanda qətlə yetirilib. Qətlin səbəbləri hər üçü eynidir. Motiv eynidir, qəsli motivi eynidir. Hər üçü özlərini əyləşdikləri məclisdə həmin Yerevan ermənilərini söyüblər ki, bizi Azərbaycanlılar yox, siz Yerevan erməniləri yurdumuzdan didərgin saldınız. Biz Azərbaycanda Azərbaycanlılarla qardaş kimi uzun illər boyu şad xürrəm bir yerdə yaşayırdıq. Bizim evimizi sizlər yıxdınız, sizlər bizi didərgin qoydunuz. Bax bu sözlərinə, bu ifadələrinə, bu fikirlərinə görə hər üç şəxs Yerevan erməniləri tərəfindən qətlə yetirilmişdir. Hər üç şəxs tanıdığım şəxslər idi. Təxminən 20 il idi ki, biz Sovetlər devrində Zaqafqaziya Hərbi Dairəsi Baş Tikinti Quraşdırma İdarəsində, İnşaat İdarəsində birlikdə xidmət etmişdik. Lakin gördüyünüz kimi son anda o insanlar bu cür qətlə yetirilib. Deməli, bu cür fikirdə o insanlar vaxtilə çoxsaylı insanlar oldular. O cümlədən hamının xatirində var. Rəhim Qaziyev bir dəfə özü açıq ekranda çıxış elədi ki, bəli, həqiqət ermənilərdən bizə elçi gəlmişdi. Çoxsaylı imzalarla rəsmi məktub gətirmişdilər ki, biz müharibə istəmirik. Bizə şərait yaradılsın, biz ölkədən sakit tərk eləyək, gedək və bu barədə deməli onların məktublarını gizlədiblər və İsa Qəmbər rəhmin deməsinə görə çağırıb göstərib verib ki, bu gələn elçiləri sağ salamat ölkədən çıxart qaytar geri qoşsunlar, geçsinlər. Hadisələrin gedişatı onu göstərir ki, son 115 il ərzində bu iki xalqı bir-birinə düşmən eləyən daxili və xarici qüvvələr olur. Hər iki xalq bu utopik ideologiyanın ardınca düşərək bir-birinə əbədi düşmənçilik eləyir. Zaman zaman bir-birini kütləvi surətdə öldürür,
zaman zaman birbirinin yurdunu, yuvasını viran koyup özlerini didergin salırlar ve diderginlikte de ölürler, dünyalarını terk edirler ve defnedilirler. Lanet olsun o şahslara ki bu iki halkın arasına ebedi bir düşmançılık tohumu səpirlər və bugün də davam elətdirirlər. Hər iki tərəfdə. Baxırsan, yenə də sosial şəbəkələr baş götürüb gedir. Xox gəlirlər bir-birinə. Nə bilim, Urusun 5-ci kolonunu tapdalayacaq, onu bu dəfə bağışlamayacaq. Nə baş aparırsınız. Siz kimi bağışlamışsınız ki? Kimi bağışlamışsınız? Sizin bağışladığınız adamlar olmayıb. Bir qisminiz İngilizin tulasısınız, gedib oturmuşsunuz İngilizin qucağında. Bir qisminiz Avropanın sayrlarının qucağında. Bir qisminiz Farsın. Bir qisminiz Urusun qucağında otura-otura bu xalqın yazarlı günahına güzel. Ha sizin kömanızın tulanın fərqi yoxdur ki, o kimin tulasıdır? Tula mahiyyət itibariyle tuladır. İstər ingilisə tulalıq eləsin, istər farsa, istər rusa, istər nə bilim nemesə, istər hər hansı bir harici devlətə. Tula tuladır. Ümumilikdə götürəndə o xislətli insanların avtoboynun gözünün içinə deyirəm. Hamısı tuladır və hamısı Azərbaycana xeyir gətirmək əbəzinə dəhşətli zərərlər gətirirlər. Nəticə olur belə. İndi bu dəqiqə çoxu qışqıracaq. Nə yaxşı oldu, 3 dənə erməninin sayı azalıb. Sənin kimi ağılsız da Ermənistanda qışqırır. Nə yaxşı oldu, 3 dənə Azərbaycanının sayı azaldı. Bax, sizin kimi avantüristlərin əlindən götürünün hər hansı bir iki abbasılıq səmərəli iş gəlməyən avara görər nə hesabına? Bax bu, qırın qiyamət davam edir, gedir. Zaman zaman yığışırlar, gəlirlər, qaldırırlar bu düşmənçiliyi. Ta özlərinə lazım olan ana qədər. Özlərinə lazım olan anda da basıb qoşunla girirlər bu başı daşlı devlətin ərazisinə. Həmən o milli düşmənçiliyin alovlarını söndürürlər. Külün altında xəlbətcə bir köz saxlayıb gizlədirlər. Və yenə də zamanı gələndə həmin közü üfürüb alovlandırıb özləri çəkilir qırağa. Bu iki xalqın ağılsız avantüristləri hoplanı çıxır meydana. Bu yaxın keçmişdir də 30 il nə uzun müddətdir ki, hamımızın gözümüzün qabağında baş verib bu. Millətlər bir-birinə qan axdıqca da düşmənçilik, milli düşmənçilik dərinləşir. Yurt yuva viran edildikcə də milli düşmənçilik dərinləşir, möhkəmlənir, davam edir. Bir sözlə çox xoşa gəlməz hallar baş verir. Yer üzündə mən iki belə millət tanıyıram, görmüşəm. Bir, Yuqoslaviyanı Aziyada, yəni Cənub-Şərqi Aziyada Çinlilərlə Vietnamlıların əbədi düşmənçiliyini, bir də Cənub Qafqazda ermənilərlə Azərbaycanların düşmənliyini. Daşnakının o virana dalmışlar, düşdü İngilisin küyünə, sinagogun saxta xəritəsinə, tarixinə gətirdi, bu iki xalqı bu günə çatdırdı. Allah qananların canını sağ eləsin, qanmazların da xoş gəlməyindən heç kim çəkinib eləməsin. Son 32 ildir ki, bax o cür İngilis nökərlərini, Rus nökərlərini,
Fars tuvalarını mən ancaq və ancaq xox gələn kimi görmüşəm. Başqa bir şey onların əlinə və zadnitsalarından gəlməyib. Bolşevikcasına çox olanda hücum eləyərlər. Elə ki, azaldı sayları, dürtülərlər zadnitsiyə səsləri çıxmaz. Allah canınızı sağ eləsin, oruçluqdur. Oruç tutan adamlar çalışsın ki, sosial şəbəkədən kənar olsun, yoxsa oruçları pozula bilər. Hər söz eşidirlər, hər söz oxuyurlar, hər söz görürlər. Mənsə oruç tutmamışam. Mənim orucu niyə tutmalıyam ki? Onsuz da elə oruç kimi bir şey. Bütün sıqanı əyləşirəm, hara gedirəm ki, ev ustağıyam da. Paylaşımı unutmayın, anlayanlar nə demək istədiyimi İnsan olub başa düşənlər paylaşa bilərlər. Çox sağ olun, Allah canınızı sağ eləsin.